Bəziləri həm aparıcılıq, həm müğənnilik, həm aşbazlıq, həm də aktyorluq edir. Hamısını da yarımçıq edir. İnsanlar elə düşünür ki, müğənnilər çox pul qazanır. Çoxu çörəyinin arxasınca gedir. Ona görə də hamı müğənniliyə can atır. Bu sözləri aktrisa Aydan Axundzadə günlən-günə verilişində deyib. O bildirib ki, indi bir çoxları pula görə şou biznesə qaçır. Çoxu məşhurluğun arxasınca, çoxu da pulun dalıca gedir. Gözəl işdə işləyən, riyaziyyatı yaxşı bilən pul qazanır. Amma gəlir ki, məni serial da balaca obraza çağırın, məni görsünlər. Sənin gözəl peşən var, bu istək nədir? Qayıdır ki, serialda baş rol versəydilər, ofisdə çürüməzdim. Problem həmin insanları çəkib efirə çıxardandadır, deyə Aydanın aktyor həyat yoldaşı İbrahim Çingiz bildirib.